Bax qardaşım, bu 200 manatı qazanmaq istəyirsən? Əlbəttə ki, kim Bax bu qazanmaq? stəkana bir əllə toxunaraq, bu stəkanı tərsinə çevirsən, bu 200-lük sənin də bax qoyuram bura. Bir əlinlə o suyu dağıtmadan götürsən, 200-lük sənin. Eləyə bilərsən. Yəni bir əlinlə toxuna bilərsən. Amma bir əlinlə, hə? Bir əllə, yəni ki, Sən eləyə bilərsən ki bunu, mənə deyirsən. elə. Yox, sən eləyə bilərsən yoxsa yox. Mümkündür səncə? Sən elə dağıtmasan 200, dağıtsan 200 manatı götürəcəm. Necə elə şey var? Demirsən eləyərəm. Yəni o heç kim eləyə Mən bilmir, eləyəcəm. hə? Eləyə bilsəm sən qazana bilmirsən. Hə, eləyə bilməzsən mən qazanacam o. Hə də yaxşı. Davay, tamam. İndi mən bunu Eləyə eləyirəm bilmədiyi dostlar. Şey mənə deyir. Su dağılmadan bir əlimlə mən bunu Və tərsinə mümkün çevirəcəm. deyil dağılacaq. Su dağılmadan mən bunu çevirəcəm qaqaş. Su dağılmayacaq. Çox sadədir dostlar. Bax göstərirəm sizə. Bax belə eləyirsən. Belə eləyirsən, baba belə. Biraz həyəcanlıyam dostlar. Əsmə mən. Bir dənə bunu belə çəkim, riski birdən alınmaz da yəni bax. 200 manatı götürürəm mən şey. Bax. Ola bəladır bu. Su dağılmadı ki. Yox, yox, dağılmıyor. Bax, Oo. dağılmadı ki. Hə. Gördün? 200 manatı qazana bilərdin, amma qazana Ola, bu bilmədin. 200 manatı verməmək üçün nələr Dostlar, eləyirək la. Bunu etdim mən.